Əqrəb mövsümü serialı ümumən ölkədə serial sektorunun inkişafına xidmət edən bir iş oldu. Bu hamının uğurudur məncə. Və düşünürük ki, başqa-başqa komandalarda daha yaxşı işlər görəcək. Əqrəbin ikinci sezonu ola bilər, amma yəni indi mən o barədə heç bir məlumat verə bilmərəm. Ola bilər. Bunu Azər Aydəmir bilir də, ssenari müəllifi odur ona görə.